Qarabağdakı sülh məramlıların Ukraynaya göndərilməsi ilə bağlı açıqlama. Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bachanikov Qarabağdakı sülh məramlı kontingentin Ukraynaya göndərilməsi məsələsində münasibət bildirib. Səfir keçirdiyi mətbuat konferansında bildirib ki, bu barədə yayılan məlumatlar həqiqətə uyğun deyil. Sülh məramlılar Qarabağdadır və Ukraynaya göndərilməyib deyə vurğulayıb. Qeyd edək ki, Rusiya sülh məramlılarının Qarabağdan çıxmasını əks etdirən video görüntülər sosial şəbəkələrdə yayılmışdı. İddia edilirdi ki, Rus sülh məramlılarının Qarabağdan çıxması Ukraynada davam edən müharibə ilə əlaqədardır. Ehtimal olunurdu ki, Rus hərbiçilər Ukraynaya ilə müharibəyə cəlb olunacaq. Digər bir versiya isə hərbiçilərin bir hissəsinin Gümrüdəki 102-ci bazaya köçürüləcəyi idi. Gümrüdə olanların isə Ukraynaya ilə müharibəyə yola düşəcəyi bildirilirdi.